Herkese salam olsun. Necəsiniz uşaqlar? Ne var ne yok. Uzun müddətten sonra yine biz qayıtdıq YouTube'a. Heç vaxtı yox idik, bilirsiniz. Biraz işlerim var idi. İşlerime göre çəkə bilmirdim. Vlog çəkə bilmirdik. Biz başlayırıq vloglarımızı çəkməyə, paylaşmağa. Hərdən deyirsiniz ki, bunlar niyə çəkirlər? Bunlara niyə lazımdır vlog? Bilirsiniz ki, dayı mebel işine məşğuldur. Buradan da bizi görenler, izleyenler, TikTok'ta da varıq, Instagram'ımız da var. Görenler, izleyenler bilirler ki biz mebel işine məşğuluq. O yüzden bize səhifəmizi paylaşmağa, özümüzü tanıtmağa. Zaten tanıyanlar tanıyır, söhbət yox. Ama biraz da tanınmamız lazımdır. Gəlmişik indi rayona, Ağdaşa. Bugün 5 fevral. Atamın 70 yaşı tamam olur. Uşaqlar. Allah bütün valideynlərin canını sağ eləsin. Bütün valideynlərin ömrünü uzun eləsin. Valideyn gözəl şeydir. Valla insanlar görürük də hamısını, bəzilərini. Atasız, anasız olanlar, məsələsində dünyasını dəyişənlər. O qədər arzuluyur ki, kaş atam bizə gün görəydim, kaş atamla bizə dəqiqə danışaydım, kaş anamla belə, elə. Yani bunları Allah bize göstermesin. İndi ölüm haktır, hamıya var. Ama en azından biz de bir yaşlaşaq. Heç olmasa bir 50-60 yaş biz olaq, atamız, anamız da yanımızda olsun. Allah bütün valideynlərin ömrünü uzun eləsin, canını sağ eləsin. Bu günlərim buradayam, atamın yanındayam. Yanındayıq, bibi de buradadır daha doğrusu. İndi tortu falan var. Onlar kəsəndə eləyəndə çəkəcəyik. Burada da kənd. Yadınızdadır, buradan pomidor yığırdım. Biraz gülüş olsun denən biraz şeyləmişdim. Məni lağa qoydunuz. Kətdən çıxmamısan. Bu kətdən çıxmışam. Bu kətdə olmuşam. Bu torpağı görürsünüz uşaqlar. Bu əkin yerini. Bu yeri lapaqqa ilə özüm təpirdim bax. Bu zutluğa yeri təppək. Yağın ki, kət yerində yaşayanlar bilər də belləmək. Bu yeri özüm belliyirdim hamısını. Bu da kişinin təsərrüfatı tavuk düzəsi. Ne xoruz var uşaqlar, baxın o xoruza. Başında tüş yoxdur bura. Dostlar, indi ne çəkib paylaşacağıq sizinlə, nə olsa. Sizə nə düşür? Baxmaq. Siz də baxın. Bu da kənddir. Kənd. Odun doğramışam uşaqlar, bir maşın. Bu da su gəlir, bura tökülür, buradan vururuq çənə. Bir maşın odun doğramışdım uşaqlar burada. O maşınla getmişdim. Bir maşın odun doğradım uşaqlar burada. Öz maşınla getmişdim, Mingəçevirdən getmişdim. Yığmışdım arkasına, içine bura. Bu da bizim hamam tualet. Həyət evi. Hamam tualetimiz. Bu da su çənimiz. Suyu vuruq oraya uşaqlar. Buranın keçən yox, o birisiyle düzəltmişdim bunu səni. Profildən yığdırmışdım. O hündürüyə qədər qalxır su, oradan pramır verir, naporsuz, gidraforsuz, azsız verir pramır hamam tualetə. Nəysə uşaqlar, çəkilişimiz olacaq. Görək nə çəkirik. İndi gedəcəyik qəbir üstünə. Bacım bilirsiniz da, mənim yağın ki bilənlər bilir, rəhmətə gedib. Tamam. Gedireceğiz indi ora. Görüyorsunuz dostlar. Kendin arası var. Bizim bu artisanımız. Hadi gelsin. Bibi.
gedirik, tortumuzu götürək. Hı. Oradan da qəbir üstünə dəyək. Kim öz evini tanısa yazar bize. Prezede öz evini tanıyanlar yazar bize. Hamınızın evinizi çekip koyuram bak. Bakın özünüze. Bu da kara etimiz. Ha, o diyecek. Ha, bizim mahalle. Ha, bizim darvaza. Ay preze, ay preze. Tam preze, ay preze. Kim öz mahallesini tanısa işareləyər. Anam da anam. Allah rəhmət eləsin bütün ölənlərə. Yəni nə yaşı var idi. Gedirik indi onu ziyarət eləyək. Allah bütün ölənlərə rəhmət, qalanlara sağlıqlar versin. Bugün də qaynatamın ad günüdür. Buradan qayıdıb tortu götürürük və axşam elə özümüz oturuq. Yəni yüngülvari bir qeyd edirik 70 illiyini. Allah ömür versin. Amin. Can sağlığı versin. İzləmədə qalın gözəl izləyicilər. Deməli gözəl izləyicilər, tortumuz hazırdır. Baxın gözəlliyə, dadı da ki superdir. Bu bizim neçənci tortumuzdur. Bəyəndiyimiz üçün bu xanıma sifariş eləyirik. Valla bu sözü biz deməmişdik. Buradan təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Var olsun. Burada qeyd edib Şəhnur ailəsi. Çox sağ olsun. Evə çatmamış ürəyim partladı. Dedim qoy buradan bir təşəkkürümü bildirim. Var olsun, əlləri var olsun. Təşəkkür eləyirəm dönə-dönə. Qazancı bol olsun. Çox sağ olsun. Ha, ne kalsan gene? Gelin, gedir şey elime. Horuza bakın inşallah. Horuzu yonup bırakırlar lan burada. Bu da işte. Gel. Bir de tavuklarımızı yedizler. Kendi arvadı. Sen sesini tanımırlar onlar. Nasıl kendi arvadı böyle olur maşallah. Çağır da çağır gelsinler. Xoşbəxt insan değil. Xoşbəxt adamsan ey xoruz. Gör ne kadar xanımı var. Birazdan buralar elə olur ki, yaxşılaşır. Onu deyirəm da bayaq orada pomidor yığırdığı. Onu maskaraya koymuşlar beni. Onun başımı bağlama. Başımı bağlama. Biraz qaynanamdan danışırıq, sənətə işlədik bu gün. Neçə də dur qızım. Hə. Yaman qaynana da. Bir də birinci kərə
eləmişəm, badımcan dolması eləmişəm. Əsas odur qaynanayan sözünə baxırsan. Bacarıram, yavaş çalışıram. Özün qaynana olanda bilərsən qaynana olmaq nə deməkdir. Həyatlar sevindi, bax da. Gördün inəkləri nətər sağmışam. Ha? İnəyimizi var ki sağasın. Xoruza baxın inşallah. Oya. Qorxmur ya. Uşaqlar bir tüy lazım idi o biz toyuqlara. Bundan yonduq koyduk ora. Çıp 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 çıp. Hıcı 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 hıcı. Görürsünüz də gözəl izləyicilər, kənd həyatı, təmiz hava. Həqiqətən Çox gözəl təmiz. təmiz havası var. Gəlin yaşamağa. Biri daha önce köçürkən də. Ha? Köçkən də. Köç. Valla heyif ki şeyi sizə çəkib göstərəmədim. Doğramağımı. Birdən yadıma düşdü. Bunların hamısını indi doğramışam. Girdinlər idi, yekə-yekə girdinlər idi. Doğrayıb kafa daşı da yırdı bura. Biz ki Ağdaşda qaz yoxdur da hələ ki. Hələ ki qazımız yoxdur. İnşallah deyirlər bu illərim gələn ildə yəni. Üzümüzə gələn il olacaq. İşte da kənd arzulayırdım. Bax ala bu da sən kənd. Çox dedin elə gedək kənddə qalaq. Nə hərlisən? Xoruz var, toyuq var, yumurta orijinal. Şimdi də dostlar işlərimizi qutaraq. Gedək qaynatamızın tortunu götürək. Geçən yerini bilmirəm, təəssüf ki, bax ondan yığıram. Tök arabanın içine. Yox, burada vedra var. Arabaya götürəm. Arıqlayaram, burada olsam. Hanıdır bura? Bura? Ha, Bura Ağdaş. Ağdaş. Ağdaşın oğlanları. Dosta
sədaqətlidir Ağdaşın oğlanları. Dayan, özümdən biraz qoşum da. İşləməyə getmirlər. Müftə yeyib yatandır. Başqa sədaqətlidir Ağdaşın oğlanları. Müftə yeyib Yüreklidir, doğmətdir. rəhmətlidir Ağdaşın oğlanları. Müftə yeyib yatandır Ağdaşın oğlanları. Bir anlıq bilsən nəyi xatırladım. Hı. Özümü Rəqsanə İsmail. Görsən Rəqsanə xanım. Görsən. Görsən Rəqsanə xanım kənd həyatını nə çox sevir. Halaldır. Halaldır. Əziyyət çəkir də o da. Kəndin gözəlliyi çəkmədir. Baxın uşaqlar. Baxın. Kənd krantı. Biz içəridə xuma da var, su da var, hamamda da var. Burada belə Elə biz ki, bir dənə Şeyhnurun evində işləyirəm. Gəlmişəm anamın evində də işləyirəm. görürsüz də, bax belə oğullardan danışın. Biz də süfrəni çəkmişik. Yavaş-yavaş hazırlayırıq süfrəmizi. Nə işləyirəm? Bu kişinin bəxtində anca Xoşuna işləmək. gəlir. Qəşəng, Bu əla. dəfə yıxılmayacağım. Gözləməyin ki, yıxılanda yıxılmayacağım. Qəşəng, Bu qəşəng. dəfə normal düşəcəm. Amma mışqalar gəlir dəyişirdir. Halaldır, qəşəng süldüm. Yetərdir. Ana haqqı, Allah haqqı. Valla. Görürsüz də, bax, dayın ürəyinə baxın. Gəlib hələ anasının evində də lüstr silir. Var orada. Biz siz yandırmına eləmirlər. Kim var ki? burada? Yavaş-yavaş süfrəmizi qururuq. Bugün o gündür. Mən də belə bir hədiyyə elətdirmişəm qaynatama. Allah ömür versin. Bugün o gündür. Bugün o gündür. İnsan hər gününün qiymətini bilməlidir. Bir Qonaqlar gəlirdi bizə. Bunlar da qonaqlarımızdır. Hoş gəlsin hamıya. Yağmurun kuklaları. Bir sırayla bax. Hələ sizə bir dənə də otağı göstərim. Orada Yağmur Nurlanın bacısının qızıdır. Gedək orada baxaq. Gəl, işığı yandı. Gördüyünüz kənd evi. Burada Şu pardon. O tarafta. biz də gətirib qaraçı kimi veşlərimizi tökmüşük bura. İşıq da çox zəifdir. Burada belə. Bura əvvəl mən xəttə yaşayan vaxtı uşaqlar. Bura mənim otağım olubdu. Otaqlarımız Heç var idi. bilmirdim ki, Bura mənim otağım idi. doğrudan. O indi bayaq listo sildiyim otaqda bacımın otağı idi. Orada da bacım otağı. Hərəmizin ödədiyi otağımız var idi. O İndi mənim otağıma gələndə qırğın düşür, mən onun otağına gedəndə qırğın düşür. bir dənə də qeyd edeyim ki, mənim qaynanam Bakıda yaşayır. Uşaqlar orada oxuyur, ona görə də rəhmətliyin uşaqları, ona görə də məcbur yəni evdə də elə ildə bir dəfə, nə bilim 3 aydan bir belə gəlirlər. Yəni yaşam yoxdur burada da. Ona görə yəni deməyin ki, ay ora niyə belədir, bura niyə belədir? Yəni Kənd evidə nə tam kənd evidir. Bunu da bizim üçün odun peçi qoyub qaynanam ki, isti olsun. Görürsüz. Amma çox gözəl. Baxın, burada Yağmurun dərs otağı. dərs otağı. Hə. Bunun da ki xoşum gəldi. Bu bir sənin havağında bu. Qaynanamın temizliyi. Amma sənin ton hava olub. 78. Dedi ki, 78-ci ilin cehizidir qızlar. Baxın, xoşum bax. gəlirdi, dedi götür apar. Sağ olsun, payı çox olsun. Allah, belə bir şey yoxdur da bu Sən satanda. dadlı yeməklər pişirib qoyarım qabağına. Hə?
Anamın cehizi değil bu. 77. ilin, 78. ilin Gündü mən onu nətər cehizidir. Baxarsan. 78'den bura bu saxlanılıb da. Yani bunun burnu qanasa. Mən də 79-am. Hə. Gör ondan qabaq çıxıb. Hatta el işte 79'da. Sen Bak bunu belə saxlamasam mamı 2 əli yağanda olar ha. İyun ayının 29'u yok. Ben verdim ona halal. İyun ayının 29'u 50 illiğiydi qaynanaya. O mənim nətər 50 illiğindi. 50 illik yox. 78'i. 50 illik 2028'in evlilikləri. 2028'in iyul ayında denk gəlir. İyul ayında 50 il tamam olur. Ailə qurdu. 50 il. Bir igidin ömrü də. Gərək onu biz təntənəli Her adam öner değil ha. O 50 Bir illiği kişi de oturup 50 illiği bir kişi de oturan arvat görürsünüz diye. Ay uşaqlar xəbərləri yoxdur hər arvad. Ay bilirlər. Ona bax. Ay bilirlər orada. Xəbərləri yoxdur. Kişi 70 yaşında olur. Arvad ona baş süzdürür. He dostlar, stolumuz hazır. Bak. Sadə süfrə. Sade. Əsas odur. Mehriban soy olsun. Bunu məncə götürüm hə ortadan. Şimdi aş gəlir. Bu nedir? Oyna. Bu kent halası, kent katığı, kent ne bileyim ne. Ellerine sağlık. Yazıflar ki yazığı birbirine koydu. Bir də aşımızı İnşallah hem pletka takırıq, hem kondisioner orada şakka şak işləyir. Çünki qazı yoxdur ona görə. Gaz yoktu da burada. Bir de aş. Döşemeli aştı bak, Ağdaş aşı. Döşeme eski. Bibin cehizi. Kaynanası cehiz verir. Tortumuzu da akşam şu kadar kesirik yedi. Üç bacı. Hamısı buradadır. Bacılar Bax, hamısı buradadır. Hamısı buradadır. Həmişə Ben deyirsən, sonra demek ki bacım birisi biri yok. Tortumuzda parak kesək. Gəl, yandıran hanı? Oydan yandıran götür. Hardadır? Ana dursan, ana oldu. Niye aralı doğru? Allah, ne oldu sana bu kere? Ne biraz da bir üzüyü. Var bana ta... Oy kulağıma de. Telefona çekin. Yok sen, ne diyorsun? Çekin daha bayanda. Ne kadar yolda sen? Atacan. Təbrik edirəm. Sen 70 yılın mübarek olsun. İnşallah Sağlıqlı ömür. İnşallah yüzünü qeyd eləyək, yüzü qeyd eləyək. Şeylenmezsin başım. Arzu tut üfür. Nebelerin toyunu biliyorsun yani. Ailemle bir yerde. Amin, Allah amin. can sağlığı versin her birinize. Sağ olun. Oğlum geldiğinde Allah canını sağ eylesin. Sağ olun. Allah hepimize mehriban eylesin. Allah size de kısmet edersin. Amin, amin. İnşallah halam oğlun da toyuna yığışaq. İnşallah. Allah razı olsun. 10 tortun, İnşallah 10 tortun kəsək. Allah razı olsun. Allah çubuğu olsun. Alkışlar gelsin, alkışlar. Ne var var? Allah bir tort verir.
Ha, ben nasıl? Yarın Uşak bizi yerine bak. koyuyor. 70 yaşında uşak olur da adam bizi. Ha vallahi uşaklaştı. Aferin annem. Allah size Yok yok yok. dur. Korkma. Maşallah maşallah. Sağlam yaşıyor. Allah ömür versin. Daim bir yerdə olasın. Sen elini eziyet. Tortu pişiren de sağ olsun. Allah Geçen Allah. tort Çok pişirdi sağ verdi ol. bize. Allah sana sağlık versin her birine. Allah belə illərə. Allah size Her her şeyi ikinize can sağlığı versin. Amin ya Rabbi. Şurada bak.